Sizlərə bu dəfə meyvəli evin təqdimata gəlmişəm. Görürsüz, evimizin meyvəsi boldur. Allah'a şükür süfrəsi doludur. Alan adam da inşallah elə süfrəsi dolu olacaq. Çünki bərəkətli evdir. Kombi sistemi çəkilibdir, amma evi İran peçi ilə qızdırırlar. Evimizin hal-hazırda qonaq otağında qoşadaşla tikilib. Elə sağa bir dənə belə ekranı, kameranı döndür. Birbaşa sanitar qovşağı, aksesuarlar var, işləkdir və burada yenə geniş yataq otağımız, yataq otağı qəşəng, geniş ölçülü. Bax görsən. Hər şey qalır. Elektronikada məişət avadanlıqları götürəcək. İndi sizi mətbəx hissə ilə tanış eləyirəm. Bu da bizim mətbəximiz. Gördüyünüz kimi mətbəx mebelinizin hər bir şey var. Yenə qeyd edirəm, paltaryonuzlar götürüləcək. Bu yeri daşdır. Bunun sahibi deyir ki, yəni mən laminatını da almışam, laminatını da vurub tam təhvil verəcəm. İndi sizə həyətyan ərazi ilə tanış eləyirəm. Ən əsas qazı, işığı, dövlət suyu var. Bu evimizin xarici görünüşüdür. Yerdən kürsülüdür. Belə xudman həyətyan ərazisi var. Evimizin pitmikasında belə hər şey var. İki otaqlı ev, paket damdır. Bax, gördüyünüz kimi damı, krişası təzə vurulub, paket damdır, suyu, dövlət suyudur, işığı, qaz sayğacı, yəni bunlar hamısı var. Bax, gördüyünüz kimi qaz, işıq, dövlət suyu hamısı var. Laçın Story trend yoldan içəri 218 məktəbin arxa tərəfindədir. Ana yola buradan cəmi 400-450 metr məsafədir. Qiymət 38 min tələsin.